Xəbərə keçməmişdən öncə sizlərdən xahiş olunur, kanalımıza abunə olun, bu videonu bəyənin və şərh yazın. Xəbər verdiyimiz kimi, 44 gün davam edən vətən müharibəsinin dayandırılması ilə bağlı Azərbaycan-Rusiya və Ermənistan arasında 3 tərəfli bəyanat qəbul edilib. Bugün hər kəsi maraqlandıran məsələ döyüşə cəlb edilən könüllərin nə zaman evə buraxılacağı ilə bağlıdır. Maraqlı Hadisələr kanalı xəbər verir ki, bununla bağlı son xəbər nöqtəzi danışan ehtiyatlı olan polkovnik Şair Amaldanov bildirib ki, onlar Azərbaycan Respublikasının prezidentinin fərmanı əsasında qismə səfərbərlik elan olunaraq orduya çağırılıblar. Cənab prezidentin növbəti sərəncamı olanda buraxılacaqlar. Çünki bu Azərbaycan Respublikasının silahlı qüvvələrinin Ali Baş Komandanı Cənab İlham Əliyevin sərəncamı ilə reallaşan prosesdir. Bu sərəncam hər an ola bilər. Biz hərbi ekspert kimi deyə bilərik ki, yanvar çağırışı olacaq. Düşünürük ki, yanvar çağırışı müəyyən şəkildə hərbi hissələri təmin etsə, onlar buraxılacaqlar. Eyni zamanda yanvar çağırışçıları da müəyyən qədər kurs keçməlidirlər. Azərbaycan Respublikasının prezidentinin fərmanı olmadan onların nə zaman tərhis olunacağı ilə bağlı konkret fikir söyləmək çətindir. Cənab prezident nə zaman uyğun bilərsə, onda da bununla bağlı sərəncam imzalayacaq. Bu fərman sabah, bir həftə və bir ay sonra ola bilər, yaxud olmaması da mümkündür.